Biz isə davam edirik və bizim də başqa bir mövzumuz var. Hazırda ona keçid almaq istərdik ki, biz mövzumuzda qonağımızla bəli, Wikipediyadan danışacağıq. Wikipediyanın hazırlanmasından danışmaq istəyirik. Qonağımız da buradadır. Ümumiyyətlə onu təqdim edəcəyik. Bəli, qonağımız isə Elmiyyə Kitabxananın Mərkəzi Elmi Kitabxana əməkdaşı Nuray Tanrıverdiyevadır. Hoş gəlmisiniz, sabahınız xeyir. Necəsiniz? Sağ olun, sizə çox sağ olun. Biz bu günləri hər kəsin istifadə etdiyi Wikipediyanın hazırlanmasından danışacağıq. İcazənsə mən keçərdim bu tərəfə, çünki biz indi bunu necə birgə hazırlayacağıq, tamaşaçılarımıza da göstərək haradasa. Tərfi qaydada, bəli, Wikipediya daxil olub, orada biz necə məqalə yerləşdirə bilərik, bunun qaydaları hansılardır? Hazırda Rəşad canlı efirdə bunu edəcək, Nuray xanım isə köməkli edəcək. İlk olaraq biz əlbəttə ki, mövzumuzu dəqiqləşdirməliyik ki, biz nə haqda yazmaq istəyirik. Daha sonra isə biz o termindir və ya hansı mövzudursa onu Wikipediyanın özündə axtarış etməliyik. Çünki bir mövzu haqqında... Onda Wikipediyanı açıram. Wikipediyanı açırsınız, Wikipediya axtarda. Yazmaq istədiyiniz termin haqqında yazırsınız və ya hansı mövzu haqqında, hansı bəlkə şəhər haqqında siz məlumat yerləşdirmək istəyirsiniz, onun haqqında yazırsınız. Əgər bu haqda Wikipediyada bir məqalə varsa, biz ora sadəcə əlavə edə bilərik, yoxsa yeni bir məqalə yerləşdirə bilərik? Bəli, biz əgər bizim məlumatımız varsa, biz redaktə edə bilərik. Amma əgər məqalə artıq varsa, biz yenidən onu yarada bilmərik. Yəni, indi burada görürük ki, Bakıya haqqında məqalə var, yerləşdirilib. Biz bunu indi dəyişə bilmərik. Biz əgər bizim istinadlarımız tam düzgün uyğundursa... Bunu harada müəyyənləşdirəcəyik ki, bizim istinadlarımız doğru və düzgündür? İstinadlar ya kitablardan verilir və ya dövlət saytlarından verilir. Prezident azdır və ya government azdır. Etibarlı mənbələrdən. Etibarlı mənbələrdən. Məlumatı əldə edirik. Bəli. Daha sonra isə əsas redaktaya daxil olub. Biz buradan da əsas redaktor aldıq. Sadəcə mövcud olan məqaləyə biz dəyişiklik edib onu redaktə edirik. Yəni, eyni mövzuda bir məqalənin hazırlanması mümkün deyil. Əlbəttə, mümkün deyil. Amma başqa mövzuda yeni bir məqalə hazırlaya bilərik. Çünki adminlər tərəfindən yoxlanılır və daha sonra əgər sizin... Burada bu məqalə var artıq. Bakı haqqında əlbəttə ki, məqalə var Wikipediyada. Yox, sadəcə mən deyirdim ki, mövcud olmuş məqaləyə dəyişiklik etmək olar. Amma bu anında baş verməyəcək. Bunu adminlər... Siz onu yazırsınız, dəyişikləri yayımlayırsınız. Sizin artıq Bakı məqaləsində sizin yazdığınız məlumat yerləşdirilir. Ondan sonra isə adminlər tərəfindən yoxlanılır. Sizin istinadlarınız düzgün, bəli, istinadlarınız düzgün olmaq şərti ilə onu yoxlanılır. Bu dəyişikliklə bağlıdır. Bəs yenisini yaratmaq üçün nə etməliyik? Yenisini yaratmaq üçün dediyim kimi yenə axtarış verməliyik ki... Məsələn, siz deyin, Nuray xanım bir mövzu və biz bu mövzu haqqında bir məqalə yaradaq. Gəlin belə edək, mən Nə haqda olacaq bizim məqaləmiz? Fransada bildiyiniz kimi kantonlar yerləşir. Onların çoxu bizim Azərbaycan dilli Wikipediyada yoxdur. Məsələn, mən Menyukur kantonu haqqında yaratmaq istəyirəm. İndi düzdür, mən buradan daxil oldum. Amma ki, biz bunu Google-dan axtarış etməliyik ki, tam dəqiq aydınlaşdıraq ki, bu Wikipediyada və ya hansı bir Wikipediya saytında, yəni bu haqda məlumat yoxdur. Ondan sonra biz onu yerləşdirək, yəni yarada bilərik. Məsəl üçün, indi axtarım... Menyukur nədir? Menyukur kantondur, Fransada yerləşən. Val d'Oz departamentinin kantonudur. Yəni, şəhər kimi bir şeydir, belə deyim. Görürük ki, Rus dili... Yəni, bu haqda biz Azərbaycan dilində məhz məlumatı yerləşdirik ki, Azərbaycan dilində də bu kantor haqqında məlumatı əldə etməyə mümkün olsun. Bəli. Biz görürük ki, artıq Wikipediyada onu axtarış verəndə Rus dili Wikipediyada çıxır. Amma gördüyünüz kimi, Azərbaycan dili Wikipediyada yoxdur. Deməli, biz onu tam ürək rahatlığına yarada bilərik. Bunun üçün yaratmaq üçün nə edirik? Bunun üçün yaratmaq üçün əvvəlcə biz axtarış veririk. Kitablardan mı və ya hansısa bir başqa saytlardan mı? Menyukur yazırıq indi bura. Yəni, Nuray xanım, belə başa düşdük ki, orada rus dilində mövcud olan məqaləni biz Azərbaycan dilinə tərcümə etmirik.
Tam əksinə yeni bir məlumat Azərbaycanda yerləşir. Edə də bilərik, əlbəttə ki, edə də bilərik. Amma yeni məlumatı da daxil edə bilərik. Bəli, sizin özünüzdən asılıdır. Dediyim kimi, ən əsası istinadlardır. İstinadsız, mənbəsiz məqalə yaradılmır Wikipedia. Və ardınca isə məqaləni yarat bölməsinə yazırıq. Əsas redaktor ilə yaradırıq və başlayırıq burada. Yarat bölmə. Başlığını qoyuruq əvvəlcə. Bəli, başlığını qoyuruq. Ondan sonra isə Wikipedianın özünə məxsus olan defisi qoyuruq. Hansı özünə məxsus olan defis? Aşağı düşün, zəhmət deyilsin. Düşdüm, daha da aşağı düşəcəm. Biraz da zəhmət deyilsin. Burada ən birinci işarələrdə yerləşən defisi qoyulur. Adı yazılır, onu qalın mətinlə onu dəqiqləşdiririk. Daha sonra isə onun haqqında başlayırıq məlumatları yerləşdirmək. Və ondan sonra isə biz onu yükləmiş oluruq. Bu qədər sadə və rahat bir şəkildə olur bütün bunlar. Bəli, əsas məsələ, bəli, məlumatların doğruluğu, onların etibarlılığı. Burada ən vacib məqamlardan biri də məqalənin yerləşdirməndə məhz istinadlardır ki, mütləq etibarlı mənbələr olmalıdır. Buna da diqqət etməliyik. Qeyd etmək istəyirəm ki, artıq Wikipedia 49-cu yerdədir. Yəni ki, Wikipedia bildiyiniz kimi ölkələrə görə bölünmür, dillərə görə bölünür. Azərbaycan dili Wikipedia artıq 49-cu yerdədir. Nə gözəl. Bax, bu işlər aparılır ki, bu daha da irəliyə doğru gəlsin. Bu işdə sizə uğurlar arzu edirik. Bildik ki, bizim burada əyanın olaraq nümayiş etdirməyimizin də səbəbi odur ki, bir vətəndaşlar da bu işə dəstək olsunlar. Belə məqalənin sayı daha da çox olsun Azərbaycan dilində. Daha çox olsunlar ki, Azərbaycan haradasa Azərbaycan dilində informasiyanı daha tez əldə edə bilək. İndi isə nə edəcəyik? Gözəl bir musiqi dinləyəcəyik. Gözəl xanımı yenidən dəvət edirik səhnəmizə, sözü sizə veririk. Növbəti ifanızı məmnuniyyətlə dinləyirik. Buyurun.